keçəcəyimiz hərəkət bizim ikinci və üçüncü video dərsliklərimizin ayaqların hərəkətinin birləşməsi olacaq, kombinasiyası bir-birinə yəni qarışıq olacaq. Yəni görəcəksiniz, yəni maraqlı hərəkətdir, əminəm ki, siz də bəyənəcəksiniz və bizimlə əlaqə yaratmaq üçün aşağıdakı nömrədən istifadə edə bilərsiniz və Instagram üzərindən də məni izləyə bilərsiniz həmçinin. Gəlin hərəkətimizə başlayaq. İlk öncə ayaqlara başlayırıq. Sərlərimizla. 1. Yəni əyni ilə bək vururuq. 2. 3. Polun ayaq arxaya bək vururuq. Və 4. Pəncə. 5 sayəndə yenə sarı ayaqla davam edirik. 5. 6. Və 7-ci sayda qalaqda olan sarı ayağımız davamlı olaraq qayıdır. Yəni qalıq ilə çıxır. 7 və 8-ci sayda sarı ayağı özümüzə doğru çəkirik. 8 və sol ayağla başlayırıq. Yenə eyni ilə. Diaqonal vurduq ayağı. 2 pəncə. 3 ayağı bərk vurduq. Və 4 pəncə. Və sol ayağı davam edirik. 5 ilə diaqonal vurduq. 6 və qabaqda olan ayaq tabanda 7 özümüzə çəkdik 8 davam edirik 1 2 ayaq yana çıxdı 3 polun ayaq bərk vurduq 4 pəncə 5 polun ayaq bərk vurduq diaqonal formasında istiqamətində daha doğrusu 6 7 sayında taban gəldi qabağa 7 və 8 saniyədə özümüzü çəkirik, 8. Bir də sol, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8. Gəlmədi, arxadan görmüş. Göstərək sizin üçün. Sağ ayağına başlayıb, diaqonal formasında. 1. Sağ ayağına başladıq. 2. 3. 4. 5. 6. 7. Və ayağı özümüzə çəkdik. 8. Sol ayağına davam edirik. 1. Tələsim edirik. 2 3 4 5 6 7 özümüzə çəkdik 8 bir də 1 2 3 4 5 6 7 8 sol 2 3 4 5 6 7 8, 2, 3, 4, 5, 6, 7, 8, sol, 2, 3, 4, 5, 6, 7, 8. İndi əlləri sizin üçün sadə olsun deyə ikinci video dərsliyimizdəki əllərdən istifadə eləmişik. Yəni, önümüzdəki yəni, növbəti video dərsliklərdə yəni bizim ikinci və üçüncü dərsliklərimizə eyni ilə bu dördüncü video dərsliyimizin əllərini daha da qəlizləşdirəcəyik. Amma ilk öncə sadə əllərə üstünlük veririk ki, daha yaxşı yəni, hərəkəti qalmayaq. Gəlin bir başı da arxadan görünüşə başlayacaq. Arxada əl-yumruq formasında onun da birləşir və sağ əlindən başlayır. 2 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 6 7 8 1
4, 5, 6, 7, 8, 2, 3, 4, 5, 6, 7, 8, 2, 3, 4, 5, 6, 7, 8, 2, 3, 4, 5, 6, 7, 8, 2, 3, 4, 5, 6, 7, 8, 2, 3, 4, 5, 6, 7, 8, 2, Bu hərəkəti evdə təkrarlayırıq, yəni üzərində çox işidir. Bu hərəkəti çox kursuna düşmürük. Bu video dərsimiz biraz qısa olacaq. Çünki ikinci və üçüncü video dərslərimizdən yəni bu ayaqlar və bu əllər sizin üçün tanışdır. Yəni əminəm ki, bunun üzərində yəni çox qalmasa da siz bu hərəkəti bacaracaqsınız, tez öyrənəcəksiniz. Və siz bu hərəkəti üçüncü bizim video dərsliyimizdəki Yəni, əllən də istifadə edə bilərsiniz. Gəlmişsiniz, siz bunu sizə göstərim. Yəni, hər iki variantı da istifadə edə bilərsiniz. İki variantı sadədir. Birində iki əl qabağa gəlir, birində isə yalnız bir əl qabağa gələcək. Bir dəfə gəlin sizə arxadan görmüş göstərirəm sizin üçün. Sarayman eyni. Bir, iki, üç, dörd, beş, altı, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, sağ ayaq qabaqdadır, sol əlimiz yuxarıdadır, 3, 4, 5, 6, 7, 8, sol, 2, 3, 4, 5, 6, 7, 8. Gəlin bir də önləm görmüşüm, yəni də daha sarayaqın. 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8. 8, əllər dəyişək, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2. Sizə bir daha təşəkkür edəm videolarınızı izlədiyiniz üçün. Və bizim videolarımızı bacardığınız qədər paylaşın ki, yəni dostlarınız, tanışlar, hər kəs hiç olmasa bu videonu görüb öyrənə bilsinlər. Yəni bizdə, hansı ki bizə kurslara yazıla bilməyən şəxslərə, yəni bu yoluna yardımcı ola bilərik bizdən uzaq və yaşayan insanlara. Daha sonra səhvəsinə bir daha təşəkkürümü bildirirəm. Gələn video dərsində görüşənədək, hələlik.